qar yağır, biz bayrı çıxanın qar olmuyor. Son vaxtdan buraya əvzi mənada qayrı göstərdiyim diqqət alındı. Bunu diqqətdən də deyim ki, Quba işıqlandırma sistemi yenilir. Bu da çox gözəl haldır. Quba demək olar ki, tanınmaz hala bizim qismət mənada. Xarici ölkə yoxdur, onlara baxsız diqqət etmişsiniz, çox gözəl gözəl. Və bu alınan işlərə görə ölkə başçımıza, Quba rəhbərliyinə təşəkkür edirəm.